Vaxtınız xeyir, mən Zahibə Nəzərova sizə iyul ayının 19-una olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir, cənub küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 27-32 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti 23-25 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında. Əsasən yağmursuz hava olacaq, amma gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var, şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 29-34 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava olsa da, gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Qərb bölgəsində hava əsasən yağmursuz olacaq, lakin gündüz dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 15-20, gündüz 27-32 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarına gəlincə, burada da yağmursuz hava olacaq, ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21, gündüz 28-33 dərəcə isti olacaq. Cənub bölgəmizdə hava əsasən yağmursuz olacaq, amma gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 17-20, gündüz 24-28 dərəcə isti olacaq. Şimal bölgəsində də gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 13-18, gündüz 24-29 dərəcə isti olacaq. Qərbi Azərbaycanda isə günəşli hava olacaq. Mülayim şimal şərq küləyi əsəcək, havanın temperaturu gecə 16-19, gündüz 27-31 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.